Dolanma olmur, imkan yoxdur. Uşaqlar aç, hasta kağızları yanında bütün sənədlərimiz evdə. Heç kim baxmır kağıza, resim və analiz. Kanalımıza müraciət edən Astara rayon Ərçivan kənd sakini Kərimov Radik bildirir ki, əlində xəstəlik kağızlarının olmasına baxmayaraq, onun pensiyasının verilmədiyini, maddi imkanının olmadığını və dolana bilmədiyini deyir. Daha ətraflı şikayətçinin özündən eşidək. Mən Kərimov Radik, Astara rayon Ərçivan kəndindən. Bir dərdimi deyim, ayağım belim. Bel ayak yer tutmur, varikoz, turum, damar genişlenmesi, bel sürüşmə, distan, yırtıq, qırıca sürüşüb, gəzmə olmur, ayaqsı qalma olmur, həkim alır işe icra vermir, pensiya kağız əlində pensiya verilmir, sülsal verilir uşaqlara kəsildi, dolanma olmur, imkan yoxdur, uşaqlar ac, hasta kağızları əlində bütün sənətlərimiz evdə. Heç kim baxmır kağıza, resimlərinə, cavablarına, xanım xəstə uşaqlarına. Mən də ağır işə həkim izlə vermir, ayaq bel tutmur. Ayanlara getdik, hər yerə müraciət elədik, baxan yoxdur. Ev pulumu verə bilmirəm, qaz işığımı kəsiblər. Verə bilmirəm, ac susuz, yemək almaq olmur, paltar almaq olmur. Kimə müraciət edirik, heç kim baxmır. Bayşehir'den bir tane bu işlere bakarsın.